أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Onlar Ədn bağlarına daxil olacaq. Orada qızıl bilərziklərlə və incilərlə bəzədiləcəklər. Libasları da ipəkdən olacaqdır. Onların ətrafında xidmətlərinə verilmiş, qorunub saxlanılan mirvarı kimi yeniyetmə oğlanlar dolanacaqlar. Onlardan mirvarı və mərcan çıxır. Onlar sanki yaqut və mərcandılar. Sədəf içində saxlanılmış mirvariyə bənzər hurilər. Onların ətrafında həmişə gənc olan xidmətçi cavanlar dolanacaqlar. Onları gördükdə səpələnmiş mirvari dənələri olduqlarını sanarsan.